NATO-ya üzv ölkələrin rəsmiləri Berlində görüşüb. Rusiyanın Ukraynaya hücumu ilə bağlı təhlükəsizlik vəziyyətinin kökündən dəyişməsinə cavab olaraq, alyans üzvləri Finlandiya ilə İsveçin NATO-ya qoşulmasını müzakirə edirlər. Bugün NATO diplomatları Berlində bir araya gəlib. Görüşün məqsədi Rusiyadan gələn təhdidlər qarşısında Finlandiya, İsveç və digərlərinin alyansa qoşulması məsələsinin müzakirəsi olur. Ev sahibi Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock bildirib ki, Rusiyanın Ukraynaya təcavüzü qarşısında onların ən böyük gücü həmrəy olmaqlarıdır. Rusiyanın Ukraynaya qarşı işğalçı müharibəsi dövründə NATO-nun birimiz hamımız üçün, hamımız birimiz üçün şuarı həmişə olduğundan daha vacibdir. Təhlükəsizliyimiz, azadlığımız, dəyərlərimiz təhdid altındadır. Biz onları birlikdə müdafiə edəcəyik. Birliyimiz indi ən böyük gücümüzdür. Bu dramatik vəziyyət fonunda ən yaxın tərəfdaşlarımızdan ikisi bizə qoşulmağı düşünür. Mövcud təhlükəsizlik mühitində NATO-nu siyasi və hərbi cəhətdən gücləndirmək zəruridir. Almaniyanın ZDF televiziyasının suallarını cavablandıran NATO-nun baş katibi Jens Stoltenberg bildirib ki, İsveç və Finlandiya alyansın üzvü olmasalar da onların yaxın müttəfiqləridir. O, qurumun genişlənmə prosesinin illərdir uğurla davam etdirildiyini deyib. Qeyd edib ki, bu iki ölkə alyansa qoşulmağa qərar verərsə, NATO müraciətlərə sürətli cavab verməyə hazır olmalıdır. Türkiyə məsələsinə aydınlıq gətirən Stoltenberg bu ölkənin mühüm müttəfiq olduğunu vurğuluyor. Bildirib ki, genişlənmə məsələsində ortaq məxrəcə gələcəklərinə əmindir. Finlandiya prezidenti Sauli Niinisto ölkəsinin NATO-ya üzvlük üçün müraciət edəcəyini təsdiqləyib. Dövlət başçısı Türkiyənin ölkəsinin alyansa üzvlüyünə etirazını təəccüblə qarşıladığını deyib. Bugün biz prezident və hökumətin xarici siyasət komitəsi olaraq birlikdə qərara gəldik. Finlandiya parlamentindəki müzakirələrdən sonra NATO-ya üzvlük üçün müraciət edəcəyik. Təhlükəsizliyimizi gücləndirdikdən sonra onu Baltik dənizi regionu və bütünlükdə müdafiə alyansı ilə bölüşəcəyik. Türkiyənin etirazına gəlincə biraz təəccübləndim. Cənab Prezident Erdoğanla qaldırdığı məsələlərlə bağlı müzakirələr aparmağa hazıram. Finlandiyanın baş naziri Sanna Marin parlamentdəki müzakirələrin zaman alacağını bildirib. İndiyədə Finlandiyanın NATO-ya üzvlüyünə bütün reaksiyalar müsbət olub. Türkiyədən də keçmişdə dəstək almışıq. Türkiyə bu prosesdə heç bir problem yaratmayacağını bildirib. Əlbəttə ki, müəyyən zaman ayırıb müzakirələri çox diqqətli şəkildə aparmaq, digər ölkələr kimi Türkiyənin də mövqeyini müzakirə etmək istəyirik. Marağımız ratifikasiya prosesinin mümkün qədər rəvan və sürətli olmasıdır. Finlandiyada parlamentin qərar qəbul etmə prosesi olacaq və bu müəyyən vaxt aparacaq. Ümid edirəm ki, biz ərizələri İsveçlə birlikdə göndərəcəyik. Bu arada İsveçin mayın 17-sində NATO-ya üzvlük üçün müraciət edə biləcəyi deyilir. Məlumatı ölkənin yerli qəzeti Svenska Dagbladet nəşri yayıb. Bildirilir ki, tarix əslində Finlandiyanın üzvlüklə bağlı qərarından asılı olacaq. Slovakiya hər iki ölkənin üzvlüyünü dəstəkləməyə tamamilə hazırdır. Ölkənin Xarici İşlər Naziri İvan Korçuk jurnalistlərə açıqlamasında belə deyib. O, Türkiyənin etirazına baxmayaraq, NATO-nun bütün müttəfiqlərinin bu ölkələrə dəstək olmaq üçün konsensusa gələcəyinə əmin olduğunu deyib. Qeyd edək ki, Rusiya ilə 1300 kilometrlik sərhəddi paylaşan Finlandiyanın alyansa qoşulmaq niyyətinin səbəbi Rusiya-Ukrayna müharibəsidir. Moskva rəsmi Helsinkiyə qərarın ikitərəfli əlaqələri zədələyəcəyi ilə bağlı xəbərdarlıq edib. Bununla belə, mayın 16-sında Finlandiya parlamentində məsələ ilə bağlı müzakirələrin aparılması planlaşdırılır. Yerli ekspertlərin fikrincə isə müzakirələrin təxirə salınma riski var.